mikro sahibkarlıq subyektlərinin maliyyə-iqtisadi vəziyyət təhlil edilərkən, mövcud vəziyyətdə onların əldə etdiyi gəlirlərinin sabit sosial xarakterli xərclərinin ödənilməsi üçün kifayət etmədiyi müəyyən edilib. Belə olan halda, bu cür xərclər yeni fəaliyyətə başlayan və az dayanıqlı olan mikro sahibkarlıq subyektləri üçün əlavə maliyyə yükü yaratdığından sosial sığorta haqlarının vergi öhdəliklərlə əvəzləşdirilməsi nəzərdə tutulub. Vergi məcəlləsinə edilmiş son dəyişikliklərdə mikro sahibkarlıq subyektlərinin fəaliyyətinin davamlılığını təmin etmək və onların sosial sığorta yükünün dövlət büdcəsi vəsaiti hesabına kompensasiya edilməsi məqsədi ilə onların özlərinə görə ödədiyi sosial sığorta haqqı məbləğinin 25%-nin dövlət büdcəsinə ödənilməli olan vergi məbləğindən çıxılması təsbit olunub. Bununla da həm çəkilən xərclərin kompensasiyası, həm də qeyri-rəsmi dövriyyələrin ağardılması hədəflənir. Eyni zamanda, dəyişiklik sosial-iqtisadi siyasət çərçivəsində böyük kütləni əhatə edən mikro sahibkarlıq subyektlərinə dövlət dəstəyinin təzahürü kimi çıxış edir.